Su silasan istəsən daha yaxşı olur. Evet. Yok, yol böyle değil. Böyle oran ya açır. Böyle git. Böyle. Alın içinden gidenlerde aslında 12-15'ler. Bu ikinci olarak saklayabiliyoruz böyle yoksa nedir? Yok, bunu kablardan gidiyor, kabları kötürdüğü. Artırma olsun. Yok, olan değişmedi. Oraya yaptırıyor. Çay yok. O şey taşın içinde. Kırmızı oturacaklar var. Aha. Termofresa. Tamam. Yavaş. Bu sentyabr gülüdür, xrizantema deyirlər buna. Bunu biz əsasən yaz aylarında bunu çilik eləyib əkirik. Amma çox vaxtda istixanada yetişdirdiyimiz üçün bu aylarda da çilik eləmək olur bunu. Çox asandır bunu yetişdirmək. Çilik 7-8 santı belə çiliklər eləyib. Kakavit deyilən belə toz tərkibli torpağa bastırırıq və burada başlayır inkişaf verməyə. Bunu biz 2-3 yarpaq saxlayırıq ki, bitki kök atana kimi su itirməsinin qarşısını alsın da. Bunu biz 3-4 ay biz istixana şəraitində saxlayırıq. Kök atdıqdan sonra, bu qablarda kök atdıqdan sonra, daha sonra belə bir 18-20'lik qablar deyilən qablar var. Bunlara köçürdüyüb bu şəkildə gözəl güllər olur orada.
Tələsmə. Orada yerim. Tələs. Azər Rzayev bağbanam. Mənə baxıb danışasan. Azər Rzayev bağbanam. Bu güllərin çoxalması ilə məşğuluq. Bu xrizantema gülüdür. 8-9 rəngi var bizdə. Çoxillik bitki kimi sayılır bunlar. Əkdikdən, çilik vurduqdan 2-3-4 ay sonra yerə köçürtmək mümkündür. 2 ay sonra bu köklənmə verir. Daha sonra yerə köçürdüb böyüməsinə köməklik edirik. İlk əvvəl balaca paketlərə əkilir. 5-in 3-ə olan paketlər deyilir, ona əkilir. Ondan sonra orada kökləndikdən sonra istixana şəraitində olur. Kök atdıqdan sonra onu 15-lik dipçəklərə vururuq belə. Daha sonra satışa çıxır və yaxud da müştəri kim istəyirsə onlara təhvil veririk. Torpağa köçürürlər. Çoxillik bitki kimi çox da gözəl inkişaf verir. Hal-hazırda gördüyümüz bu çiçək 1 illik çiçəkdir. 1 illikdə, 1 yaşında sayılır. 1 yaşında olmağına baxmayaraq çox iridir, yaxşı gəlişim göstəribdir. İkinci, üçüncü ilisi 3-5 dəfə bundan böyük olur. Çox kollu, böyük bir gül şəklini alır. Sentyabr ayında başlayır açmağa, düz yanvar ayına kimi üstü bu vəziyyətdə çiçəkli qalır. Bir 10 il bundan qabaq bu işə başlamışam. Hobi kimi başladım. Sonra həvəsim artdıqca başladım bunu artımını daha da çoxaltmağa. Hal-hazırda bir 8.000, 10.000 belə gül kolları becəririk. Əsasən bunu bizdən istəyirlər parklar üçün, rayon mərkəzlərində dekorativ gül kimi belə əkirlər. Həm də çox illik olduğu üçün buna tələbat daha çox olur. Çox gözəl də görünüşü olur bu güllərin.